Ötən əsrin 60-cı illərində Gəncədə tikilərək əhalinin istifadəsinə verilən yataxana tipli binalardan 18-i qəzalı vəziyyətdədir. Bu binalarda yaşamaq sakinlərin həyatları üçün təhlükədir. Belə ailələrin yeni mənzillərlə təminatı gündəmdə olsa da onların nə vaxt köçürüləcəyi dəqiq məlum deyil. Qarşıdakı sujetdə daha ətraflı. Çox bərbat gündədir. Gördüyünüz kimi divarlar çox uçuq vəziyyətdədir. Qox, qapını aça bilmirik. Bütün hər yer zibilxanadır. Uçubdur su damları. O cümlədən bütün bina yararsız vəziyyətdədir. Atatürk prospektində yerləşən yataxana binasını yaşayan 50-dən artıq ailə açılan sabaha dua ilə başlayırlar. Gecədən səhərə sağ çıxdıqları üçün. Çünki 65 yaşı olan binada indiyə qədər heç bir əsaslı təmir işləri görülməyib. Tikilinin döşəməsi, tavanı dağılıb. Elektrik xətləri təhlükəli vəziyyətdədir. Çirkab su xəttinin yararsızlığı nəticəsində yaranan qoxu isə baş çatladır. Bir dənəsi salamat deyir ki, deyəsən ki, bu salamatdır. Kubiklər dal tərəfdən tökülüb. Öz-özünə uşaq da onunla barabar düşürdü. Nəvəm. Nəvələrim qız uşağı 11-15 yaşındadır. Eşiyə çıxanmır, bacıya çıxanmır. Pis gündədir. Vəziyyət çox gərgindir. Yəni, mümkün deyil yaşamaq. Soğan çörək yiyim, bir spatlı yerdə yiyim. Evdə yiyim. Bura ev deyil, bura şərait deyil. Suyu yox, qazı yox, ışığı yox. Yəni, baxanı yox. Valla, nə hamamımız var, nə zadı. Yəni, çox çətin vəziyyətdədir qadın. Qızlar böyür, oğlanlar böyür. Yəni, çox pis vəziyyətdədir qadın. Yəni, çox-çox xaric deyilərdim. Hamımıza bir yerdən bir öy versin. Çox pis vəziyyətdə yaşayırıq. Heç nə gəlib bir əl gəzdirən olmayıbdır. Vurdular, dağıtdılar, remont eləyəcəyik. Fövqəla icazə vermədi, getdi. Hamısı da baba xaraba qoydular, getdilər. İstədiyimiz odur ki, hökumatdan bizi evlə təmin eləsin. Artıq sakinlərin yaşadıqları bu problemin həllinə başlanıb. Nizami prospekti ilə Kimyasılar küçəsinin kəsişməsində 249 mənzilli yaşayış binalarının tikintisi həyata keçirilir. Tikilən 4 çox mərtəbəli yaşayış binaları 9 və 10 mərtəbəlidir. Mənzillərdən 10-u 3 otaqlı, 20-si 2 otaqlı və 219-u isə 1 otaqlıdır. Artıq beton, dəmir konstruksiya işləri tamamlanıb. Suvaq və rənglənmə işləri aparılır, transformator qoyulub. Görülən işlər çərçivəsində 249 mənzilli yaşayış binasının 10 mərtəbəli korpusunda gördüyünüz kimi liftlər də qoyulub. Burada işlər başa çatdıqdan sonra digər 3 korpus olan 9 mərtəbəli yaşayış binalarında da liftlərin qoyulması planlaşdırılır. 249 mənzilli yaşayış binası Gəncə şəhərində yataqxanada yaşayan sakinlər üçün nəzərdə tutulub. Ona görə ki, bildiyimiz kimi 18-19 dənə qəzalı vəziyyətdə olan yataqxana binası var. Və həmin insanları bu binaya köçürmək üçün bu bina layihəsi alınıb və tikilir. İş tutumuna görə, əmək tutumuna görə ən ağır işlər artıq arxada qalmışdır. Ona görə ki, dəmir beton konstruksiyalardır, hörgü işlərdir, suvaq işlərdir. Bunlar əmək tutumu böyük olan işlərdir. İndi yerdə qalan rəngsazdır, o tamamlama işləri elə bir böyük vaxt tələb eləmir. Yəni, onları böyük sürətlə yerinə yetirmək mümkündür. Planlaşdırmışıq ki, haradasa biz ilin axırında, dekabr ayında binanı tam təhvil verək, yeni il qabağı, necə deyərlər, bir hədiyyə olsun insanlara. İşlər yekunlaşdıqdan sonra sakinlərin rahatlığı üçün istirahət və əyləncə güşəsi də yaradılacaq. Elnur Vahidoğlu, Rüfət Vaqifoğlu, Gəncə.